Salam, değerli Hüseyin TV izleyiciler. Her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bugünler ülkenin vitse prezidenti, dırnaq içində birinci xanımı Mehriban Aliyevadan danışacağım. Bilirsiniz ki, 8 Mart'da Qadınlar Bayramıydı. Keçmiş olsa da, bundan bir gün ötsə də, bütün qadınlarımızın bayramını təbrik edirəm. Allah size can sağlığı versin, uzun ömür versin. Mehriban Aliyeva həqiqətən də 8 Mart artık bütün hədlər keçdi. Ora çıxan qadınları, bəziləri feminist də çıxmışdı, onları polis gücünə dağıtdılar aksiyanı. Məqsəd nədir? Oturun fikirləşin. O boyda polisi, gördünüz mü nə qədər polis gəlmişdi? 20 qadını, 25 kadının arasına 100 nəfər, 200 nəfər polis salmaq məgər bu vicdansızlıq deyilmi? Azərbaycan hakimiyyəti xalqa göstərmək istəyir ki, əgər siz mitingə çıxarsınız, sizin üzərinizə polislər dökəcəm. Burada həmən o polis şərəfsizlərə səslənirəm. Hansı ki, günahsız yerə insanları döyür, günahsız yerə əzir, tapdalayır, bundan fəxr hissi duyur içində. O bilsin ki, o şərəfsizdir. O bir qeyrətdir, o namussuzdur. O evdə arvad yox, özünüz bildiyinizə saxlayır. Və onun heç bir vicdanı yoxdur. Və Azərbaycan xalqı demokratiya qurandan sonra həmən o polisin başını, özünüz bilirsiniz, tualetin harasına soxacaq. Çünki bu Azərbaycanlılara az zülüm edin. İnsanlar çıxıblar dinç, aksiya edirlər, heç kimə toxunmurlar, heç kimə deymirlər və onların söz azarlığı pozulur. Bəs İlham Əliyev televizyonlarda, telekanalizasiyalarında bar-bar bağırır ki, Azərbaycan demokratik ölkədir. Nəyə görə, əgər demokratik olan ölkə dırnaq içində azad söz tanımırsınız, azad söz tanımayan bir ölkə heç vaxt demokratik ola bilməz. Azad mediası olmayan ölkə, azad müxbiri olmayan ölkə, tənqidçi mediası olmayan ölkə, sərbəst toplaşma azadlığı olmayan ölkə heç vaxt demokratik ola bilməz. Və unutmayın ki, Azərbaycanda bugünləri 150-yə yaxın siyasi məhbus var. Və Elvin İsayev azad bir blogger idi. Onu da Ukraynada uğurladılar, gətirdilər Azərbaycana, işkəncələr verdilər ona, günahsız yerə də 8 il həbs cəzası kəsdilər. Baxın, bunlar hamısı Mehriban Aliyevanın sifarişləri idi. Mehriban Aliyeva həqiqətən də artıq bütün klanları darmadağın eləməkdədir və özünü artıq prezident kürsüsündə görür bu qadın. Və bu qadın Azərbaycana fahişəliyi təbliğ edən bir qadındır. 94-cü, 95-ci illərdə Mehriban Aliyeva yadından çıxıbsa, sənin yadına salım və xatırlatma edeyim sənə. Sən Azərbaycan qadınlarını Türkiyəyə apartdırırdın. Və ondan sonra da biznesini değiştin, Türkiyə reisi oldu Dubai reisi. Yalan deyil ki, bunu həmən o reisdə işləyən qadınlar təsdiqləyə bilər, əgər onlar mənim bu videomları çatarsa. Sən Azərbaycana fahişəli şəxsən sən gətirmişsən Mehriban Aliyeva. Təbii ki, elə belə yox. Heydər Əliyevin göstərişi ilə. Və Azərbaycanda cinsi azlıqlardan danışmıram. Cinsi azlıq, yəni insan nətər deyim, belə deyim də, xəstə deməzdim. Yəni Allah Taala bunu belə yaradıb da. Yəni bu insanın kişilik funksiyası işləmir. Yəni bu heç, bu qoyaq qırağa. Bunlar cinsi azlıq sayılır. Bir var ki, pul müqabilində Mehriban Aliyeva, sən oğlanları yatağa çəkirsən və onları üzdən iraq edirsən. Çünki üzdən iraq edirsən və onu Bayram Nurlunun vasitəsilə,
Ne bileyim sonra Samiral donu vasıtasıyla başka özünü ya feminist adlandırırlar. Onlar feminist değiller. Onlar pul mukabilinde yatağa girendiler. Sen bak bunları təbliğ eləmişsən Azərbaycana ve Azərbaycan xalqına bildirirsen ki her birinizi bilinçli edeceğim. Her biriniz benim kılıncımın altından keçəcəksiniz. Xeyr. Mehriban Əliyeva, sen pozğun ola bilərsən. Sen gedib İtalyan biznesmeninle hardası çok üzr istedim analarımızdan, bacılarımızdan bu ifadəmə göre mazaqlaşa mı, əmşə mi bilərsən. Çünkü o sənin xislətindədir. O sənin qanındadır. Sen gedib Afrika'da min hoqqadan çıxa bilərsən. Necə kızın Leyla Afrika'da gedir, 3 haftadan sonra sənin adamların gedir onu getirir. Məsəl üçün, sən bunları eləyə bilərsən. Çünkü bunlar sizin xislətinizdədir. Siz birincisine şeylərə adi baxırsınız. Ancaq sənin bacın şəxsən Nərgiz Paşayeva keçmişdə Rusiyanın keçmiş prezidenti deməli Medvedev'in məşuqəsi olub. Yalan demirəm ki. Ha? Medvedev niyə görə onun medalını təltif eləmişdi? Yəqin yaxşı ona mah verib ona görə. Səhv danışıram. Onun qızları da elə. Qızları da elə. Sənin qızların da elə. Ona görə Azərbaycan xalqını ləkələyirsiniz. Azərbaycan xalqının qeyrətli balalarını əzirsiniz, tapdalayırsınız. Qeyrətli qızlarımızı çalışırsınız ki, pozğunçuluğu təbliğ eləyəsiniz. Azərbaycanda bu günləri məscidlər açılmır. Nə səbəbdən? Restoran açılır, kafe açılır, məscid açılmır. Niyə? Mehriban Əliyeva. Səbəb. Allah, o Allah şükürə qənim olsun. O ne diyeyim, şərab düşkününe, ne bilmi, qızbaza, gəlim olsun Allah Teala ki, onun kimi əclafları getirdiler, şeyh elədiler. O şeyh deyil, heç o şeyhe yaraşmır da, o birbaşa bu rejime, şəxsən hal-hazırda Mehriban Əliyevaya xidmət eləyirdi. İndi bilirsiniz ki, bir ayağı evdədir, bir ayağı da gördədir. Artıq oyan bu yandı. Yəni yaşaya bir ayağı yaşamaz, özü bilər, Allahı bilər. Nə qələt eləyib, hamısının cəzasını çəkəcək. Təbii ki, çəkəcək. Amma sxema baxın. Mehriban Əliyeva bütün Əliyevləri darmadağın eləyə gəlir. Naxçıvanlılar, yəni Əliyev klanları. Mehriban Əliyevanı sevmirlər ve Mehriban Əliyevanın hakimiyyətə, prezident kürsüsünə gəlməyə qəti narazılığını bildirirlər. Mehriban Əliyevanın, belə deyim də, bu dağın ən yüksək dəstəkçiləri kimdir? Vasif Talıbov. Naxçıvanın, belə desək, kralı. Ona görə Vasif Talıbov büyükler özünə arxayın gəzir. Mehriban Əliyevanın bu dağı, belə deyim də, yanında olan insan kimdir? Cahangir, Azal Cahangir. Sərhəd qoşunları, Elçin Quliyev. İlham Əliyev. Artıq heç kimdir. İlham Əliyev bir makettir deyənib Azərbaycan hakimiyyətində. Mehriban Əliyeva idarə edir Azərbaycanı və Mehriban Əliyeva bütün sistemi, belə deyim də, yaradıb, hal-hazırda da Azərbaycan xalqının nəfəsini kəsməkdədir. Mehriban Əliyeva kimi, belə deyim də, qan içən bir qadın hələ görməmişəm tarixi boyu. Amma bu qadın deyil. Bu qadın buna belə yaxşı söz deyə biz deyirik qadın. Mehriban Əliyeva özü bilir o kimdir. Və hansı stupenkada dayanır? Fahişədən də aşağı stupenkada dayanır Mehriban Əliyeva. Çünki
bu günləri öz xalqının balalarını zindana atdıran, orada onları işkəncə verdirdirən, sonra qadınlarımıza zorakılıq əmrini verdirdirən şəxsən Mehriban Əliyevadır və Mehriban Əliyevanın da killeri var. Bilirsiniz ki, kimdir? Həm Zalovdur, bir də ki, günləri Daxil İşlər Naziri Vilayət Eyvazov. Adam hər yeri alıb ələ. Vəssalam. İlham Əliyev ümid edirdi ki, bu müharibə dövründə Şuşa oyunundan sonra xalqı əl alacaq, xalq bunun yanında birləşəcək, gördü ki, mümkün deyil. Çünki xalq artıq hər şeyi bilir. Xalq bilir ki, bu bir oyunuydu və günahsız insanlar orada şəhid oldu, bu oyunun qurbanı oldu və günahsız insanlar qazi oldu. Biz hamımız Azərbaycanlıyıq. Azərbaycan torpağı üçün hər zaman döyüşməyə hazırıq. Amma oyun üçün yox. Oyun ona görə qurulmuşdu ki, Paşinyan hakimiyyəti getməlidir. Çünki Paşinyan demokratdır, İlham Əliyev diktatordur. İlham Əliyevə sərf edir ki, ya o Sarkisyan gəlsin, ya da ki, Robert Koçaryan. Hansı ki, onların qanı bizim mərd Azərbaycan oğullarının qanına batıb. Onların əli bizim mərd oğlanlarımızın qanına batıb. Təbii ki, İlham Əliyev bir figurdur. Çünki hal-hazırda Vladimir Putin Mehriban Əliyevanı şəxsən özü dəstəkləyir. Sadəcə olaraq. Yenə də bir anlarda qeyd elədim. Bu figur kimi dayanıb, hələ ki orada, lazım olan gününə kimi. İlham Əliyev özü beşəli razıdır ki, özü versin Mehribana həmən kürsünü. Çünki artıq İlham Əliyevin sözü heç yerdə keçmir. Çünki adam o qədər yalan danışır, o qədər fırıldaq işlədir. İlham Əliyevin sözü heç bir yerdə keçəcək qüvvə deyil. Gəlin, indi biz bunları analiz edəyik. Biz 19 mart mitinginə qərar vermişik. Yəni, xalq verib, biz də dəstəklənmişik. Bunlar bugünləri 8 martda onu göstərdilər ki, yəni sabah siz çıxsanız, belə eləyə bilərik. Amma heç kim qorxmasın, heç kim çəkinməsin. Azərbaycan Konstitusiyasında yazılıb ki, Azərbaycan vətəndaşının sərbəst toplaşmaq azadlığı var. Hər bir vətəndaş öz, belə deyim də, müstəqil fikrini hər yerdə deyə bilər. Amma Azərbaycanda nəsə bugünləri bu mümkün deyil. Amma biz bunu sındırmalıyıq. Biz Mehriban Əliyevanın burnuna duzlu suyu qoymalıyıq ki, ağıllı ol. Ağıllı ol ki, sən bu vəzifəyə gəlmə. Yaxşısı budur ki, bütün yap tör töküntüləri də götür, cəhənnəm olun, gedin ölkədən və hakimiyyəti xalqa bıraxın. Xalq özü yaxşı bilir ki, kimi seçmək lazımdır. Kim gəlsin, olsun prezident ya da baş nazir. Ölkəni baş nazir idarə eləsin, parlament idarə eləsin və təməlini də xalq qoysun. Siz Azərbaycan xalqına sadəcə olaraq ləkəsiniz, Mehriban Əliyeva. Siz Azərbaycan xalqının milyardlarını aparıb öz şəxsi biznesinizə yatırırsınız, özünüzə bahalı, dəbdəbəli mülklər alırsınız, evladlarınız da həmçinin, məmurlarınız həmçinin, deputatlarınız həmçinin, icra başçıları həmçinin sizi sadalamaqla bitmir. Çünki siz o qədər mındar hakimiyyətsiniz ki, gəlib zəli kimi qonmusuz xalqın canına və soğurursunuz, hələ də doyub qutara bilmirsiniz. Allah sizin gözünüzü doydursun. Əziz Azərbaycanlılar, xahiş edirəm ki, bu videonu paylaşın və bəyənin. Bəyənin ki, hər kəs bilsin ki, ölkədə nə baş verir və Azərbaycan hakimiyyəti nədən qorxur? Azərbaycan hakimiyyəti xalqın bir araya gəlməyindən qorxur. Bəyənin, paylaşın, Hüseyin TV kanalına abunə olun. Sağ olun.